Hazırlaşdım, çıxıram gedəyim, Nihatın yanına gəlməkə. Xeyirli uğurlu olsun, bol müştərisi olsun inşallah. Mənim xəstə alımla heç yerdən çıxarda bilməzdi. Prosta Nihatın yeri məndə ayrı əzizdir deyə. O mənim ürəyimdə gedirəm. Gəldik. Nihatın yanına. Girək Nihat nə verir? Göze gelen kabağa. Siz bir buranın güzelliğine bakın. Ne desen? Canım bakıp gelipler. Bir güzelsin. Çok güzelsin sen. Beni atıp gelipler abla. Can. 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 Filesini belə incə-incə doğrayırıq. Daha sonra ət-ətlayıb marinə edirik. Deməli bunun içərisinə başım qarışdı videomu başlatmamış. Duz atdım, istiot atdım, sarı kök, ət otu budur. Bu. İndi biraz közləmə qatacağım. Biraz karıştırayım. Acılı karı işlətməm. Bir də küməli suyunu qatacağım biraz. Biraz daha bundan qatdım. Şimdi bunu qəşəng yoğuracağım. Ədviyyatları bir-birinə diye. Bana oradan mayonez geldi. Biraz içerisine benim mayonez ilave edeceğim. Bunu böyle qəşəng koyacağım, marinə olsun. Səhər bişirəcəm. Deməli bu nədir?
Bu leçodur. Özüm hazırlamışam. Sadece açtım leçonu. Leçon biraz kaynayandan sonra, kaynayandan deyəndə, yəni isinəndən sonra içərisinə xama, mayonez, bir də qaymaq əlavə elədim. Və ədviyyatlarımı vurdum. Ədviyyatlardan da duz, istiot, ximeli sineli, karri acılı, pul biber, bir de istiot. Sonra qəşəng bu bişir. Ondan sonra həm istəsəz bundan bilinçik eləyə bilərsiniz, həm də aş üstü eləyə bilərsiniz. Deməli, indi bilinçiklərimizi eləyirik. Bilinçikin də içərisinə bir yer göstərdiyim leçolu yeməkdən əlavə eləmişəm. Sadəcə içərisinə toyuq filə qatmışam. Bu arada aş üstü kimi də eləyəndə istəsəz toyuq filə qata bilərsiniz. Sadəcə bizdə bir dənə qız vegetarian olduğu üçün ona əlavə aş üstü eləmişik. Çünki birazdan görəcəksiniz pişirdiyim döşəməli plov toyuq filəsindən olduğu üçün onun elənisini aş üstü eləmişik. Və mən onu yarıya ayırdım. Yarısını belə toyuq filə qatıb bilinçik elədim. Yarısı isə aş üstü kimi qaldı. Bu noxudlarını salat üçün deyirəm. Qaynanmış noxuddur. Yağın içərisində duz, istiot, pul biber, ximeli sineli, közləmə, bir də adlı karridir. Bunlar indi bundan pişirəcəm. Salatın üzərinə əlavə edəcəm. Hazır olanda artıq belə olur. Dəfə hazırlasınız, əl çəkənməyəsiniz buna. Buna adi çərəz kimi istifadə edə bilərsiniz. Qoxusu dadı o qədər dadlı olur ki. Mən bu toyuq fileydi dünərlərim hazırladım. Ədviyyatları da hamısını demişəm sizə. Bu toyuqlu, turşu xiyarı, qarğıdallı, Holland pendirli salatdır. Bu toyuqlu və qarğıdallı salatdır. Döşəmə plovdur. Bu biber salatıdır. Rəngli biberlər, bir də toyuq filesi var içərisində. Bu iceberg salatıdır. Iceberg, rəngli biberlər, qarğıdalı, suxari, toyuq file, turşu xiyar və üstünə belə yağ çəkmişəm. Bunu da qoyacağım videoda. Ədviyyatlı noxuddur. Burada bilinciklər qaldı. Bilincikin də eyni dönəmlərim demişdim, içdiyin hər şeyin. Bu dünən sizə pişirdiyim, bir yerdə pişirdiyimizdir. İsə pavsanı istər. Biz pendirli yeyirik, yəni pendirli hazırlamışıq. Bizə karpasan. Et olan, yağ olmasına istedim. tam olsun. Tamam. Əliniz 2 dənə et olan. olsun. Gülməli hadisə də yaşadı. Ədviyyatı bol olsun istəyirdi. Ədviyyatın qapağı açılacaq. Çok bağlı üzerinden. Fırından yenisini hazırı verdiler. Çok sağ olsunlar. Kanıma asıldı sağ ol diye. Düz eləmirəm, sənə bu qədər bağlanıram. Bəlkə mən düz eləmirəm, sənə bu qədər bağlanıram. Hələ bezdir səni mən yerə də göyə də qısqanıram. Bir-birinizə əgər söz demək istəyirsiniz, o sözü deyin, saxlamayın. Çünki gecədən səhər açılanda anlamırıq nə baş verə bilər. İstərsən qəlbimdən silim acılarım, İstərsən bəxş edim sənə dünyalarım, İstərsən mən də unudum varlığımı sənə görə.
idi səhhətimlə bağlı. Bunu şeylərə verə bilmirdim. Bayrama qismətiymiş, indi verəcəm. Qismət bu güneymiş. Düzdür, bu videonu bayramdan əvvəl paylaşmaq istəyərdim və yaxud da bayramdan bir gün sonra. Lakin gecikdi biraz. Amma mən yenə də sizin bayramınızı təbrik edirəm. 2026 sağlamlıqla, huzurla, xoşbəxtliklə, boruz bərəkətlə gəlsin. Kimin ürəyində nə arzusu varsa, onu arzu edirəm. Bayramınız mübarək olsun.